Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ukrayna ordusunun mətbuat katibi Ivanna Platovska gecə həyatı ilə gündəm yaradıb. Oxu24.com gündəm aza istinadən xəbər verir ki, dövlət rəsmisinin sosial şəbəkə hesabında paylaşdığı gecə həyatı görüntüləri reaksiyaya səbəb olub. Belə ki, Platovska Odessa'da gecə klubların birində əyləncə videosunu və Paris'də Eiffel qülləsi qarşısında gecə çəkilmiş fotolarını Instagram'da paylaşıb. Bundan sonra Ukrayna xalqı ölkəsindəki müharibəni unudan dövlət rəsmisini əyləncə görüntülərinə sərt tənqid ediblər. İzləyicilər Ukraynada dağıntılar, müharibə və insan ölümü davam edərkən mətbuat katibinin bu paylaşımlarına ölkədə müharibə gedir və Ivanna qərbin köməyi ilə günü yaşayır. Bu nə biabırçılıqdır kimi şərhlər yazıblar. İstifası tələb olunan Ivanna Podolska yayılan görüntülərlə bağlı heç bir açıqlama verməyib.